icma quruluşu da ən ideal cəmiyyətdə müsəlmanlarındır və bütün dünya bunu məhv eləmək üçün əlindən gələni eləyir. Xeyr, belə deyil. Nəyə görə? Əgər doğrudan da hər şey idealdırsa İslam dünyasında, niyə övladlarınızı Harvard-da oxumağa göndərirsiniz? Niyə övladlarınızı Fransa-da oxumağa göndərirsiniz? Niyə övladlarınızı İtaliya-da oxumağa göndərirsiniz? Niyə Liviya-da oxumağa göndərmirsiniz? Niyə Sudana göndərmirsiniz? Niyə Səudiyyə Ərəbistanına göndərmirsiniz? Siz xəbəriniz var ki, Səudiyyə Ərəbistanda universitet yoxdur? Siz nə danışırsınız? Universitet yoxdur, Səudiyyə Ərəbistanda. Universitetin məzunları burada var, bizlə bərabər oturubdur. Mən bu açın interneti. İnterneti niyə istəyirəm burada universitetin tələbələri? Mən sizin sözünüzə inanmıram. Mən inanmırsınız, adam gəlir diplomu gətirsin üstündə. Mən sizin sözünüzə inanmıram və sizin ümumiyyətlə dünyada xəbəriniz yoxdur. O mənim Akın Bey, şübhə yeridir. 2-3 dənə internet saytından gəlir. Siz indi mən onu deyirəm. Mən də sizə sual verirəm də. Yaxşı qardaş, hər şey idealdırsa bizim cəmiyyətdə. Bir sual verdim də. Məsələn, sizin övladınız olsa və dünyəvi təhsil almaq istəsə, hansı ölkəyə göndərəcək? Azərbaycanın nə qədər övladı var ki, düzdür, namaz qılmaqdan ötürü? Ümumiyyətlə dediklərinə həqiqətən mən bizim bu biraz, necə deyim, yazıqlığımızdadır ki, şair, yazıcı, nə bilim, nə adı ilə ortaya çıxan insanlarımız həqiqətən bilsavadlar. Yəni, bir neçə adamın əsərini oxumaqla özlərini nəsə dırnaqarası zənn eləyirlər. Əfsus olsun ki, bu insanlar hələm haqqı görə bilmirlər və yaxud da görə bilmirlər. Təsəvvürün birindən söhbət edirik, bütün Avropa ölkələrindən, inkişafdan və s. danışır. Bu adam hələm heç bir Avropa ölkəsində olmayıb, heç bir Qərb ölkəsində olmayıb, deyək ki, Ərəb ölkələrində olmayıb, inkişaf etməkdə olan Malaziyada olmayıb. Yəni, bu adamın xəbəri yoxdursa, mən bu adama nə deyim? Təsəvvürün gözü qarşıma baxa-baxa deyir ki, Ərəbistanda universitet yoxdur. Mən misal deyirəm ki, həmin universitetin tələbələri burada oturubdur. Deyir ki, filan ölkələrdən məsələn nəsə yoxdur, onlardan. Ümumiyyətlə, müsəlman, baxın, müsəlman elm harada varsa orada gedib oxuyacaq, öyrənəcək. Peyğəmbər bunu qadağan eləməyib. Yəni, elm müsəlman üçün hər yerdə var. Amma bu cür yoxdur da bu elm. Amma baxın, hər nə qədər müsəlman gedib Vaşinqtonda Georgetown Universitetini oxuyursa, bu günləri mən ora gedəndə Georgetown Universitetinin birinci mərtəbəsində də həmin o dediyiniz adlarını çəkmək istəmirəm, Ərəb şahzadələrindən birinin milyonlarla pul ayıraraq açdığı bir qurumdan orada söhbət gedir. Və orada bizim həmin oranın professorları maaş alaraq orada uşaqlara dərs deyirlər. Və müsəlman alimlər orada iştirak edirlər. Buna dərs deyirlər. Hansı ölkədədir? Dəxli nədir, hansı ölkədədir? Yəni, bu günlərim ona qalsa siz deyə bilərsiniz ki, Azərbaycanda ölüm hökmü yoxdur, Amerikada niyə var? Bunu cavab verə bilərsiniz nəyə görə? Təsəvvürün, Amerikanın 36 ştatında ölüm hökmü olduğu halda Azərbaycanda bu gün yoxdur. Əlaqələndirmək doğru deyil. Beləcə söz auditoriyanındır. Buyurun. Sizə elə gəlmir ki, Avropada hər şey adiləşib. Yəni, tamamilə hər şey. Hər şeydə başdan ayağa kimi, Adən Zeyyə kimi, hər şey adiləşib. Bilirsiniz, əslində cəmiyyətin inkişafı ona doğru gedir. Biz istəyirik ki, hər şeydən özümüzə ali düzəldək. Niyə görə? Çünki biz özümüz adiyik. Bizə mütləq ali bir şey lazımdır. Məsələn, siz fikir verin, mənəvi cəhətdən yoxsul olan adamlar həmişə üstlərində ziynət, bəzək əşyaları, bahalı əşyalar gəzdirməyə meyilli olur. Çünki o bilir ki, daxilən mənəvi cəhətdən yoxsuldur. Bu, zahiri bahalı şeylərə, zahiri bərbəzəyə üstünətdir. Məsələn, həddindən artıq mənəvi cəhətdən kasıb bir adam mütləq, əgər əlinə imkan düşsə, ən bahalı maşını alacaq özünə. Niyə? Çünki o bilir ki, o mənəvi yoxsulluğu örtbastır eləmək lazımdır. Biz, məsələn, ona görə deyirəm ki, biz hər şeyi, adi şeyləri hətta, məişət əşyasından tutmuş, məişət münasibətlərindən tutmuş, ona görə adiləşdirmək istəyirik ki, o adilikdən biz qorxuruq, biz bilirik ki, bu adilik bizimdir. Reklama ayrılırıq. Yenə birlikdəyik. Cəmiyyətdə toxunulmaz mövzular olmalıdır mı? Fikrini müzakirə edirik. Beləcə söz auditoriyanındır. Mən də müsəlmanam, amma mənim müsəlman xasiyyəti deyə bir şey düşünmürəm ki, belə bir şey var. Mənim özümün xasiyyətim var. Hər bir şəxsin özünün xarakteri var. Müsəlman sifətləri deyə bir şey ola bilər. Amma yəni, o təfəkkürdən asılı bir şeydir. Mənim Elşad bəy bir sualım var. Elşad bəy deyir ki, bayaq Akşin bəy danışanda təhqir eləyirdi. Baxın, tənqid, təhqir, bunlar fərqli şeylərdir. Mən yəni, bunu bilirsiniz deyə düşündüm. Burada heç bir təhqir yox idi. Müzakirə eləmək təhqir sayılmır.
Yani bunlar ince şeyler ama siz təhqir olunduğunu dediniz. Yani ben məsələyə cavab verildi ancaq bir daha qeyd edeyim ki, tənqidlə təhqiri bəli, həqiqətən aydınlaşdırmalıyıq. Bunu aydınlaşdırandan sonra da neyin təhqir olduğunu məsələn müsəlman üçün onu müəyyənləşdirmək lazımdır. Çünki sizə görə adi görünən və yaxud da xristiyana görə xristianlığın İsa peyğəmbərin karikaturası adi bir şey hesab edilən şey mənim üçün təhqirdir. Mənim dinimə təhqirdir, mənim Quranıma təhqirdir, məni göndərən Allaha təhqirdir. Ona görə bunlar düzgün formalaşdırılmalıdır. Məsələn, Avropalıya görə birlikdə yaşadığı insanı sonra uşağını əlindən götürüb nikaha getmək necə adi bir şeydirsə, amma mənim üçün belə bir şeyin olunması ailəm üçün, valideynlərim üçün, qıraqdakı bir insanım, qohumum üçün bu təhqirdir. Ona görə məsələyə baxanda geniş aspektdən yanaşmaq lazımdır. Ola bilər ki, bəli, həqiqətən həmin şəxsin dediyi məsələ özünə görə burada nə var deyə onu da əlində bayraq tutub, burada harda da təhqir elementi buyur göstər deyəndə, amma mən onu bir müsəlman olaraq həqiqətən özümə və inancıma təhqir hesab edirəm. Bunun təhqir olduğunu qətiyyən düşünmürəm və bir şey deyim, belə şeylərin təhqir olunduğunu harda yazın? Məsələn, mən İslamı oxumuşam, yəni İslam dinini kifayət qədər oxumuşam, təbii ki, sizin qədər oxuya bilmərəm. Amma yəni belə şeylərin təhqir olduğuna dair heç bir yerdə rastlanmam. Yəni Quran-ı Kərimdə Allah məsələn müşriklərin təhqirlərini də qeyd eləyir. Hətta orada qeyd eləyir ki, Məkkəli müşriklər Peyğəmbərə gəlib deyirdilər ki, sənin gətirdiklərin özündən əvvəlkilərin nağıllarıdır, əfsanələridir. Allah bu günlərin biz onu Quran-ı Kərimdə oxuyuruq. Ondan başqa Peyğəmbərə əbtər deyərək Peyğəmbəri məsələn təhqir edirdilər. Bunlara biz rast gəlirik. Amma bu o demək deyil ki, biz həmin o sözləri təhqir kimi yox, adi tənqid kimi qarşılayaq. Bunlar həqiqətən bir insanın, övladının, oğlunun məsələn olmadığına görə əbtər deyilməsi Peyğəmbəri təhqirdir. Və yaxud da deyək ki, əfsanədir deyilməsi nağılların bu təhqirdir. Buyurun, kimin sözü varsa buyurun, eşidirik. Buyurun. Akşin bəyin gözəl fikirləri var həqiqətən. Yəni bayaqdan baxıram, hətta yenə deyirəm, Akşin bəyin imanı olsa, müsəlmanların tərəfini ondan gözəl tuta biləcək bir yazıcı görmərəm. Sadəcə olaraq indi o zamanla ola bir şeydir. Səni günahlandırıram. Hidayət Allahın verdiyi hidayətdir. İstədiyi vaxt istədiyinə verir. Çünki mən sualınızı buyurun. Elə bu tərəfdən sualımı gətirəcəyim ki, məsələn də sizin özünüzün yazdıqlarınızı müzakirə edəndə yazıçılar bir sənət adamları adətən öz yazdıqlarına, oynadıqlarına qoymurlar kiminsə müdaxilə etməsinə. Sizin yazılarınıza müdaxilə edəndə mən dəfələrlə şahid olmuşam ki, öz fikrinizi müdafiə edirsiniz. Nəyə görə bəs sizi bu cür yəni belə təsir edir biz özümüzün Qurana sahib çıxmağımız? Halbuki bizim əlimizdə Allahın verdiyi belə deyim, söz var ki, mən onu qiyamətə qədər qoruyacağım. Sizin dediyiniz, düşündüyünüz doğruların kiminsə möhürü mü var üzərində ki, bu doğrular qiyamətə qədər qalacaq? Sizin fikriniz, yenə deyirəm, sizdən sonra gələn hansısa bir fəlsəfə alimi sizin fikirlərinizin üzərində xətt çəkib yeni bir fəlsəfə fikri gətirə bilər. Mən sizə bir şey deyim, yəni mənim əslində belə bir iddiam yoxdur. Mənim isə ona gücüm də çatmaz ki, kimisə inancın onun əlindən alım. Mənim isə belə bir məqsədim də yoxdur. Mən sadəcə bu fikrin daşıyıcısıyam ki, hər kəs, hər bir məsələ haqqında özünün fikirlərini açıq şəkildə, rahat şəkildə ifadə eləməlidir və qarşı tərəfdə bunu mədəni şəkildə dinləməyi və qəbul etməməyi bacarmalıdır. Etməyi qalsın bir tərəfə, hətta qəbul etməməyi də mədəni şəkildə bacarmalıdır, insani şəkildə bacarmalıdır. Ancaq bizdə, tutaq ki, bizim müsəlman dünyasında, düz deyə, şəxsi münasibətlər zəminində bu söhbət getmir. Bilirsiniz ki, bu qlobal bir söhbət. Biz necə reaksiya göstəririk? Siz elə, siz deyəndə, yəni sizin şəxsinizi ya müəllimin şəxsini demirəm də, ümumiyyətlə, bizim özümüzün münasibətimizdə istər Allaha olsun, istər dini olsun ki, bu yalnız mənimdir. Və biz Allah insanın içində olan bir varlıqdır da, biz Allahı çölümüzdə müdafiə edirik. İçimizdəki Allah yadımızdan çıxıb. Biz çölümüzdəki Allahın davasını aparırıq. Və bir şey də demək istəyirəm, indi vaxt imkan versin. Siz təsəvvür edin ki, küçədə mən dəfələrlə şahid olmuşam. Asi çıxan insanlar var, Allah haqqında təhqiramiz ifadələr işlədirlər. Allaha asi çıxıb da bu adam, hansı həyatına gibi. Məhlələrdə bu şeylər olur. Heç kim ona heç bir reaksiya vermir. Amma tutaq ki, onun göndərdiyi Peyğəmbər haqqında və yaxud hər hansı bir dini, bir ülama haqqında kimsə nəsə bir söz deyən kimi, dərhal aləm dəyər bir-birini. Belə çıxır ki, biz Allaha yox, onun göndərdiyinə inanır. Məntiq doğru məntiq. Burada belə bir məqamını da yeri düşdü mən deyim. Niçə Allah ölüb əsərin yazında heç kim onu qınamadı. Heç kim onu dar ağacından asmadı. Yəni, amma o Tanrını
təhqir eləmişdi. Amma onun da Nietzsche-nin də davam əsas əlinə götürən adam da Hitler oldu. Bu günlərimdə Hitlerin də dünyaya nələr ortaya çıxartdığını hər birimiz çox gözəl bilir. Avropada bu cür şeylər artıq belə deyək də müzakirə mövzusu deyil. Məsələn, bu yaxınlarda mən bir kitab oxudum. Avropanın məşhur yazısı, Portuqaliya yazısı, José Saramago. İsa'nın İncili adında bir romanı var onun. Yəni oxumaq istəyənlər o tapıb oxuya bilər. Buyurun, davam edin. Ha, o kitabda İsa ilə Allahın münasibətlərindən yazır və Allahı orada sanki bir insan obrazı kimi təsvir eləyir. Və Allah İsa'nı dolamaqla məşğuldur. Yəni Allah bütün İsa ilə münasibətlərdə onun yazdığıdır bu. Yəni mənim fikirlərim deyil, romanın sujetindədir. Allah həmişə İsa'nı ələ salır, Allah İsa'nı belə deyək də ondan zarafat şəklində münasibət qurur. Bu kitab Avropada çap olunub, özü yaxın, yəni çox uzaq keçmiş deyildi, bir 20-30 ilin kitabıdır. Və o adama qarşı sadəcə kilsə bircə dəfə öz etirazını bildi ki, bu biz arzu eləməzdik ki, sənin kimi bir yazısı belə bir kitab yazsın. Nə o kitabı yandırdılar, nə onun evini daşa bastılar, nə o yığışıb gedib onun ailəsinə, uşağına sataşdılar. Bizdə bir dənə elə yazıcı olsa, bəlkə də qızı məktəbə gedib gələ bilməz. Bugün hər kəs öz baxış bucağından məsələyə yanaşdı. Kimin argumentinin daha əsaslı olduğunu isə müəyyənləşdirməyi siz tamaşaçıların ixtiyarına buraxdıq. Bizim isə burada zamanımız bitdi. Qismət olsa, gələn həftə eyni vaxtda, eyni gündə görüşərik. Sağ olun.